Salam dəyərli izləyicilər, Hökməlidə yolla məsafəsi 50 metr olan bir ev təqdim eləyəcəm sizə. Evimiz şəxsi evdir, asfalt yol, mərkəzi kanalizasiya, bütün kanalları hazır. Ən əsası 4 sot yarımda paket kupça. Torpağın da evində çıxarışı. Həyətin təqdim eləyək. Bax, belə qəşəng geniş həyətli, bazalı bir evdir dəyərli izləyicilər. Tam şəxsi bir tikilidir. Yəni, evimiz köhnə tikilidir, yəni alan adam özü əl gəzdirər. Hal-hazırda yəni bu formada satılır. Qiymət 85 min manatdır, 3 otaqdan ibarətdir. Gedək evi də təqdim eləyək. Evin qarşı tərəfində çək. Kanallar hamısı qaydasındadır. Mərkəzi kanalizasiyadır. Hökməlidə yəni bilirsiniz ki, mərkəzi kanalizasiya az-az yerdə olur. Bax belə balaca bir xolu var. Burada hamam sanzeli var. Girişdə koridor sistemli bir evdir. Girişdə geniş bir zal yerləşir dəyərli izləyicilər. Zaldan deməli açılır qapılar, 2 otaq və əlavə bir kuxna. Kuxna təqdim elə qardaş. Ora evimizin mətbəxidir. Burada böyük bir, geniş bir yataq otağı. Otaqlarına söhbət ola bilməz. Genişliyi çox əladır. İkinci yataq otağını təqdim edək və əlavə bir yataq otağı dəyərli izləyicilər. Demək, paket kupça dediyim kimi qiymət 85 min manat. İdeal variantdır. Əlaqə saxlayın, gəlin. Yoldan ikinci evdir dəyərli izləyicilər. Real alıcılar narahat etsin. Sağ olun, sağlıqla qalın.